Futbol üzrə Azərbaycan 1-ci divizyonunda 25-ci tur oyunları reallaşıb. Tur çərçivəsində Kəpəz bu mövsüm doğma meydanda son görüşünü Ağsuya qarşı keçirib. Çempionatın Gəncədəki son oyununda azarkeşləri qələbə ilə sevindirmək niyyətində ciddi olan Sarıgöylər qarşılaşmaya fəal start veriblər. Rəqibi müdafiə olmağa məcbur edən ev sahibləri arzulanan qolları ilk yarının sonlarına yaxın vurublar. Əvvəlcə ilk yarım saatin tamamında Oktay Məmmədov hesabı komandasının xeyrinə dəyişib. Bu qoldan 5 dəqiqə sonra qonaqlar ikinci topu qapısında görüb. Bu dəfə Gəncəlilərin kapitanı Əli Səmədov başla fərqlənib. Qola doymayan Kəpəz fasilə edək rəqibi daha bir dəfə oyuna mərkəzdən başlamağa məcbur edib. İlk dəfə əsas heyətdə meydana çıxan Oktay Məmmədov özünün ikinci komandasının üçüncü qoluna imza atıb. İkinci hissədə tədricən özünə gələn Ağsu futbolçuları epizodların birində hesab arasındakı fərqi azaltmaq imkanı qazanıblar. FIFA referisi Əliyar Ağayev qolkiperin kobud oyununa görə ev sahiblərinin qapısına penalti təyin edib. Amma Pilağa Mehdiyev zərbəni dəqiq yerinə yetirə bilməyib. Bununla belə qonaqlar 64-cü dəqiqədə Nicat Əhmədovun qolu sayəsində buraxılan toplardan birinə əvəzini çıxıblar. Oyunda yekun hesabı isə Ümid Səmədov müəyyənləşdirib. Əsas vaxtda əlavə olunan 3-cü artırma dəqiqəsində Hakim Kəpəzin kapitanına qarşı qayda pozuntusu qeydə alaraq ağ nöqtəni göstərib. Qardaşının qazandığı 11 metrliyi vurmaq üçün topun arxasına keçən 16 yaşlı Səmədov qapçıya zərbəni dəf etməyə ümid yer qoymayıb və Kəpəzin 4-1 hesablı qələbəsinə töhfəsini verib. Çox qəşəng oyun keçdi. Mən axırda girib bir gol vurdum. Çox həyəcanlı idim. Amma komandamızın qələbə qazandığı üçün çox sevincliyəm. İnşallah Qarabağla oyunda qələbə qazanarıq. Mən Etibar müəllim mənə şans verməsinə inanırdım və hər zaman hazır idim ki, oyuna girəcəyəm. Qol vurmaq sürpriz oldu. Yəni inanmırdım ki, qol vuram, amma qol vurduğum üçün çox sevincliyəm. Çətin oyun keçdi. Axırıncı ev oyunumuz idi. Çox sevincliyəm ki, 2 gol vurmuşam. Əsas qol vurmaq deyil, komandadan qalib gəlmək idi. Yəni qol vurduğum üçün çox sevincliyəm. İnşallah mövsümün axırıncı oyunda səfərdə Qarabağla oynayıb, sərfəri nəticə əldə edək, çempionatı başa vurmaq istəyirik. Səbir göstərdikləri üçün, belə istək göstərdiyi üçün bütün azarkeşlərə, xüsusən də Ultra SS-ə mən öz minnətdarlığımı bildirirəm. Hansı ki, daimi bizim səfər və ev oyunlarımızın yanımızda olduğu Gəncədə futbolu sevən insanlar var. Minnətdarlığımızı bildiririk və onlara söz verirəm ki, inşallah gələn il komanda daha yaxşı deməyim, çox yüksək yerlərə oynayacaq. Bunu mən söz verirəm, inşallah ki, gələn bu həyata keçər. Bu qələbə ilə balansına 3 xal yazan Kəpəz turnir cədvəlində 22 xalla 11-ci pillədəki mövqeyini möhkəmləndirib. Azad Rəfi, Elçin Rəhimoğlu, Gəncə.